mükemmel təqsirlənən şəxs Əli Allahverdizadə bəli özü üzərində olan kəsdi deşdi bıçağı, yəni həmin cinayət törədən zaman istifadə etdiyi bıçağı özü ilə birlikdə təqdim etmişdir. Qeyd olunan fakt üzrə Gəncə şəhər prokurorluğunda qəsdən adam öldürmə, yəni Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanmış. Hazırda zərurlu intensiv cinayət işi üzrə istintaq hərəkətləri davam etdirilir. Deməli, iş üzrə şübhəli bilinən şəxs, yəni Allahverdizadə Əli Ceyhunoğlu şübhəli şəxs qismində tutularaq istintaqa cəlb olunmuşdur.